Əfqanistanın şimalında azı 40 dinç sakin Taliban terör qruplaşmasının üzvləri tərəfindən oğurlanıb. Bu barədə yerli polisə istinadən Tola News telekanalı məlumat yayıb. Samangan əyaliyyətinin polis nümayəndəsi Məhəmməd Munir Rəhiminin sözlərinə görə, hücum bazar günü səhər Daresuf rayonu ərəsindəki kənddə baş verib. O, hazırda girovların azad edilməsi üzrə əməliyyat aparıldığını bildirib. Bundan əvvəl Əfqanistanda aviazərbələr nəticəsində azı 20 dinç sakin həyatını itirib. Cabir Məmmədov, Səs TV.